Belə ilə növbəti döyüşçü Azərbaycanın Tural Rəhimov döyüşçünün pres konferansıdır. Sonra da batısı gün o senşi Azərbaycan senşi no Tural Rəhimovu senşi no prekano kayışışmaz, yoroşko nəyəşmaz. Sonra da Tural Rəhimov senşi ni intervi okonaytay to moymaz. Mazı va şiayı oete no soçuk na kansu o kikase kudasay. Ryzen Official'dan sualdır ki, yarış hakkında təsiratınız necə oldu yarışınız hakkında, döyüşünüz hakkında? Hə, общий yarış haqqında deyim ki, yarış çox gözəl keçirilir. Yəni ən önəmlisi Azərbaycandan keçirilir. Amma döyüş haqqında deyə bilərəm ki, döyüşü yəni hələ görməmişəm. Yəni hansı anlar yadıma gəlir ki, rəqib mənim səhvimdən istifadə elədi. Öz gücü zərbəsən yerinə yetirdi. Mazı konkay nöraycın ben tonusu ite yeri kotova hontonu yok için biga sarayti masşi iyi ben tode iyi ben tega de çite mas. Masşi aynı tüsü ite yeri kotova ma kore kara eizo mirin desi. Kore kara neşi cibin o şi aynı eizo mirin desi. Ama tada işin no misu gatte ayte ba sonu misu tıskatte umako tıskatte kaçmaşta. Sore dace desin. 戦ってみて対戦相手についてイメージや印象変わったことがあれば教えてください。Rəqibiniz haqqında döyüşdən əvvəl və döyüşdünüz baxdınız hansısa bir təsəvvürünüz, hansısa bir fikrinizdə bir dəyişiklik oldu mu? Əslində bu mənim səhvimdir. Çünki biz MMA ilə məşğuluq, yəni biz universal döyüşçü olmalıyıq. Rəqibdən yəni bir üslub gözləməli deyilik. Və o mənim səhvim oldu ki, rəqibimdən bir üslub gözlədim. Yəni gözləmədiyim zərbəni yerinə yetirdi. Yəni mən o zərbəni heç gözləmirdim. Sadəcə fikirləşirdim ki, onun yüksək, yəni demək olar ki, yəni ən yaxşı alındığı şey onun güləşməyidir. Güləş gözləyirdim. Diqqətimi yandırıb zərbə indirdi. Həm də ki, yəni bilmirəm, bilirsiniz, yəni mən birinci dəfə bu çəkidə döyüşürəm. Yoxlanış üçün birinci dəfə bu çəkidə döyüşdüm. Yoxladım. Yəqin ki, öz çəkimə qayıdacağam. Öz çəkimdə döyüşəcəm. Maşya etmesin. Aytan suyte yeri kota var. Söylesin. Korega MMA ne anladı? Yapar sen o aytan o tatakay kata. Korega tatakatte kureto. Sorene şuşuşte renşo suru kota var iken ayto. Omoymaşta. Muşun aytan va wrestling ga jozun anladı. Wrestling no wrestling o çüşün ne tatakatte kure no kanato omoymaşta kere demo. Yosogai deşta. Korega ma vatashino misi でしたし、やっぱり一瞬の名残で、私に勝ちました。もちろん、今後こういうところは気をつけていきたいと思います。試合を終えたばかりですが、今後の目標や展望があれば教えてください。Bundan sonraki fəaliyyətiniz, məqsədiniz, yəni döyüş məqsədləriniz haqqında məlumat verərdi, zəhmət olmasın. Yəni açığını deyim, mən döyüşdən tələ çıxmışam. Bir dəqiqə, yəni hansısa bir nəyisə təsəvvür edə bilmərəm və yaxud nəsə qərar verə bilmərəm. İnşallah ki, yəni mənim müəllimlər heyətim var, mənim komandam var. Oturub məsləhətləşəcəyik, gələcək gedişatı uca biz sonramdan uca bildirəcəyik azarkeşlərə.試合が終わったばっかりなので今のところ何とも言えませんがこれからチームトレーナーと一緒に相談して今後どうするかっていうふうに決めていきたいと思います今のところ何とも言えませんありがとうございますそれでは日本のメディアで他に質問がある方はいらっしゃいますかはいありがとうございますそれでは日本のメディアからは以上ですYaponiya tərəfindən suallar bitti. Azərbaycan tərəfindən hansısa bir sual var mı? Buyurun. Tural, dedin rəqibdən güləş gözləyirdim. Sadəcə o zərbə indirdi. Yəni nəzərə alsaq ki, ilk dəfə Yaponiyadan kənarda keçirir, Bakıda keçirilir. Sən də buna qarşı belə məşqçi heyəti rəqibdən bir sürpriz gözləmirdinizmi? Yəni hazırlaşmamışsın. Yoxsa səndə bir start həyəcanı oldu doğma publika önündəki o bu səhv dediyin o səhv elədin. Yox, ha, bəli.
Azerbaycan medya karnaşı Simonba Toral Senşova Cibona Hapya Onaka de Yapar Aytega Wrestling Çüşin Tatakatte Kurunu Kanatı Omotte Tata Sorulca Nakte Yosev Gaydı Ştattı Fına İkin Desga Soreva Şiay Mayne Kento Tüga Kanga İti Nakatta Noka Sorenim Kete Wrestling İgay No Tatakay Katan Tayşte Renşu Şinakatta Noka Sorete Mo Şiay Hacimata Bakari No Kinço De そういうふうにミスしたのか、どういった理由でしょうか。いや、aslında yani böyle diyeyim de, yani bende hiçbir atmosfer yoktu, hiçbir yani özümü müdafiə eləmək istəmirəm ki, məsəl üçün müəllimlər heyətim və ya təlim məşqlərində birinci etap Azərbaycanda, sonra Amerikada biz yəni tam təlim məşqlərində idik. Hər bir şeydə hazırlaşmışdıq. Hər bir üslubda rəqiblə döyüşməyə hazır idi. Bu sadəcə yəni bu idmanla məşğul olan, bu kontakt idmanla ilə məşğul olan insanlar başa düşər ki, zərbə elədi ki, yəni bizdə boks əlcəyi deyil, böyük deyil, bizdə balacadır. Yəni daha bir dənə belə toxunuş daha insanı sarsıda bilər. Yəni yenə deyirəm. Onun hər bir belə deyə də sürprizlərinə hamısına hazır idim. Sadəcə ola bilsin ki, fikrimi cəmləyə bilmədim hardasa, hardasa boşluq elədim. Yəni o mənim səhvimdir. Nə müəllimlərimin və ya nə də ki rəqibimin belə super nə bilim texnikası var. Yəni o deyildi. Sadəcə o mənim səhvimdir. Yəni mən öz səhvimi başa düşürəm. Həm də ki döyüşü mən qıraqdan görməmişəm. Yəni döyüş necə oldu? Sadəcə o onu gördüm ki, yəni mən eləməli olduğumu o mən elədi. Yəni o məni biraz akredit elədi də, yəni qarşıladı demək olar. もちろん言い訳は痛くありません。もちろんアゼルバ試合前にアゼルバイジャン、またアメリカできちんと練習をやってましたし、もちろんレスリングだけじゃなくて、相手のすべてのあらゆる戦い方に対して、しっかりと準備していきました。ただし、ご存知の通り、こういった試合の場合は、やっぱりその本当にちょっとした、パンチングとか、そういう殴り方でも、やっぱりその、集中できなくなることもあります。やっぱりこれが今回負けたのはもちろん相手がすごいパフォーマンスだったとか、あるいはそのトレーナーのミスだったとか、そういうふうに言えません。それはあくまでも自分が試合にきちんと集中できなかったのが原因だと思います。Makete mi işe yarar ya da uzaymışta. Sağ ol. İnşallah gelen defa söz verimlem ama her şey olabilir de hayatta. İnşallah gelen defa çalışırım ki galibiyet yani galip olarak oturum burada. もちろん試合前に将来のことについて今はっきりと約束できませんが、ただし次の試合は絶対試合後にここで立った勝利者として座るために全力で頑張っていきます。ありがとうございます。これではトラルラギモフ選手のプレカの終了いたします。ありがとうございました。Böylelikle Azerbaycanlı dövüşçü Mehman Mamedov'un pres konferansını başlayırıq. Sonra da Azerbaycan Senşin'i Mehman Mamedov Senşin'i prekano kayışı itaşımaz. Yoroşkan ayrışmaz. Sonra da Mehman Mamedov Senşin'i interview okunay tay tomoymaz. Maza şiayı oğete soççukuna kansı o kikase kudasay. Dal Ryzen Official'dandı. Böyledeki yani yarış hakkında tesavvürleriniz necedir? Yarış hakkında.今感想は嬉しいですし、またそのライジンがアゼルバイジャンで行われているっていう、これこのイベントがアゼルバイジャンで行われているということを嬉しく思います。本当に全ては素晴らしかったです。戦ってみて、はい、あ、はい、オンにしました。はい、戦ってみて、対戦相手について、対戦前のイメージや印象、何か変わったことがあれば教えてください。Rəqibiniz haqqında döyüşdən əvvəl və döyüşdən sonraki təsəvvürlərinizdə hansısa bir dəyişiklik oldu mu fikirlərinizdə və təsəvvürlərinizdə? Döyüşdən əvvəl demişdim, yəni vaxtından tez qutaracaq, elə də fikirləşirdim. Prosto mən birinci rancı daldım barmağımdan, dayaq barmağımdan. Ona görə
vaxtından tez istədiyim kimi döyüşü qura bilmədim də. Tam fərqli üslubda döyüşdüm. Mən əsasən ayaq üstə döyüşməyi xoşlayıram, amma bu dəfə bizə də imkan vermədi. Allah şükür ki, yenə qələbə qazandıq. 試合前の今後の目標や展望があれば教えてください。Bundan sonraki planlarınızda, faaliyetinizde hansı bölüşerdiniz, ne planlaştırırsınız? Bundan sonra ben Rizin'de kalıp dövüşmeyi istiyorum. Ben fikrimde odur ki ancak kemerecin dövüşmek. Rizin kemerini istiyorum. İnşallah kısmet olacak bize. これからの目標についていることはもちろんこれからも続いて続けてライジンイベントに参加してベルトを取るまで勝ち取るまで行きたいと思います。ありがとうございます。それでは日本のメディアの方で質問がある方いらっしゃいますか。私からよろしいでしょうか。はい、お願いします。はい、マメドク選手、最近までは日本のライジンで試合をしていましたが、今回、アゼルバイジャン、地元のアゼルバイジャンで大声援を受けての試合というのはいかがでしたか？Japon medyasından belə bir sualdı ki, həm hər zaman Rajin'de Japonya'da siz döyüşürdünüz, ancaq bu dəfə öz publikanız Azərbaycanda döyüşdünüz. Yəni, belə tərəf, azarkeşlərin dəstəyi baxımından nə kimi fərqlər var idi və təsiratlarınız necə oldu? Fərq odur ki, bir var, hansısa dövlətdə döyüşəsən, yəni, fərqi çox idi əlbəttə ki, Azərbaycanda biraz məsuliyyət çoxdur, həddindən artıq çıxırsan, öz dövlətində hər şey fikirləşirsən də, yəni idman da, ucuza da bilərsən, ola bilər rəqibdən qatlarla güclüsən, amma alınmır, ucuzursan, ya zədə alırsan, ya döyüşü saxlayırlar. Ona görə məsuliyyət çox idi, həyəcan var idi, çox. Ya pratikayı toş deyir növə, ondan ikinci okanda, preşa, masano, sekinin kanga, soğuk olmaq atıdayız. Müşün önce bununla kundiyə tatakalı tüyüqotu deyib. Ma, korega tatakayla, fayt olan deyib. Ma, şiha için nani qoruq ka, ikra renşu işlemeye para, yosol qayna kutu mu, içeri kutu var növ deyib. Ya pa, sokono, sekinin kanto, ya pa, sokono, ma, preşa tüyüq, osur ettiği tukoru mu atta tumun desiyor. Ma, ma, ureşi katı ne, kakka toşte, kaç kutu vadeci maçta. 試合後、勝利後にケージの中に入ってきたのはマメドク選手のお子さんですか？Yarıştan sonra ringe dahulan şahsın evladınızıydı? Böyle. Yani bu benim bir şanslı işte. Yani biz Azerbaycan'da çok dövüş olmurdu. Yani burada dövüşmeyi ben istedim ki yanımda olsun. Allah kısmet verir. やはりアゼルバイジャンで試合することはそんな機会がなかったし、まあ、今回、アゼルバイジャンで試合ができてなおかつ勝てたということで、自分の子供にも喜んでいただきたかったです。試合後にすぐにお子さんに勝利を報告できたことはとてもやはり嬉しかったですか？Döyüşdən sonra yani qalibiyyətinizi öz övladınızla bölüşməyiniz, çatdırmanız sevindirici bir hiss olmalıdır, elə deyil mi? Böyük bir hiss, çox sevindiricidir. Yəhəri Kotoba da yara və sənəy hodo, ürəşi ki, mutlu edəsiniz. Yapon mediasından sual yekunlaşdırır, bizim yerli mediamızdan sualla zəhmət olmasa. Mehmet, təbrik edirəm ilk öncə. Amma son döyüş haqqında soruşmaq istəyəndə qəfəsə yaxın idin Vüqarın döyüşü olanda. Nələr baş verdi orada? Sən necə gördün o epizodu? Bilirsən, Vüqar... Azərbaycan media qarnaşı Simon Kanşdə Mehman Senşu Aparçano Bugar Senşu'nu Şiyayını Tokyo'a çıkak attın Dringan'ı çıkak attın Bu tayini çıkak attın O de Yapalı Do İfunu Hiyoka Şimaşta Bugar Senşu'nu Şiyayı Do İfunu Hiyoka Şimaşta Elbette çok bir tersi elədi Çünkü Vüqar mənim həm məşhur yoldaşımdan Qardaşımdan Vüqar Hamı bilirdi ki, yəni, Vüqar ondan çox güclü idmançısı, amma yəni, idman da hər şey ola bilər. Mən bilirəm ki, o Vüqar elə bir xarakter var ki, o idmançısa, o kəməri alacaq onlardan. Yəni, mən, bu mümkünsüz bir şeydir, rizində qalsın kəmər, yəni, onlarda. İnşallah mən Vüqara inanıram, həvəsdən düşmək olmaz, idmandım. İnşallah qayıdacaq Vüqar çox yaxşı.
やはり結果はびっくりさせましたベルトが取られてしまったということを本当にびっくりしています。 もちろんこれが試合なので何が起きるかっていうのは予想できないので ただ今後は絶対ブガール選手はベルトを戻すと そういうふうに絶対信じています。 Mehman indi demək olar ki, üçüncü döyüşündür Rizində və belə dedə, yaşın kifayət qədər çoxdur və bəlkə əvvəllər bizdə demək olar ki, idmançılara çox çətin idi hardasa beynəlxalq təşkilatlara çıxmaq. Səncə əgər əvvəllər belə şans olsaydı ki, Rizin kimi təşkilatlarda döyüşsəydin, artıq kəmər səndə olardı? Əlbəttə, yaş bilirsiniz necədir? İnsan özünün hansı yaşda hiss edir, o yaşdadır. Yaş prosto rəqəmdir. Baxırsan, belə güclü təşkilatlarda da bütün döyüşçülər, top 10-da olan idmançılar hamısı 30-dan yuxarıdır yaşı. Əlbəttə, bizdə əvvəl belə bir şans yox idi. Mən 2 il bundan qabaq Eagles'ın kəmərini udmuşam. İnşallah Rizin kəməri də qismət olar. O, bir yaş problem deyil.現地のメディアからの質問内容としては、これでライジンのイベントの3回目のファイトでした。やはりある程度の年齢もあると思いますし、もちろん昔、こうやって本当に大きなイベントに参加するライジン選手が参加するチャンスはあまりなかったので、もし昔から、ミヒマン選手は昔から例えばこういうイベントに参加、例えばライジンに参加していたとしたら、おそらくベルトも取れましたよねという風に質問です。 回答としてはやっぱりもちろんおっしゃる通り以前はそういうチャンスがなかったし、ただ年齢のことは関係ないと思います。年齢問わず本当に力を持っているパフォーマンスを持っている熱い気持ちを持っている人は勝っていくと思います。もちろん2年前はエグスっていうベルトは取ってありますし、これからはやっぱライジンっていうベルトを目指しているので、それは絶対取りたいです。 İlk qələbə münasibətlə ürəkdən təbrik edirəm. Sizin üçün gecənin ən gözlənilməz döyüşü hansı oldu? Mənim üçün gecənin ən gözlənilməz döyüşü Yuqan döyüşü oldu. Mən bilmən hamısına inanırdım, Nərimanı da bilirdim olacağı. Yəni Tofiqi əmin idi hamımız. Turalı da əmin idim. Amma düzdür, Turalla Tofiqi də heç gözləmirdim. Tural, Yuqarı vəbşə gözləmirdim elə uduzacağını. Yəni, mən onu uduzmaq saymıram. Elə bir uduzmağa mən uduzmaq deməzdim. O ani olan bir şeydi, təpideydi. Üstü olu olu. Çox gözlənilməz oldu. Çox pis oldu. İnşallah yaxşı olacaq, qayıdacaq.